Anağın dar gününde övlad dadına çatar. Hansı vicdanlı övlad doğma anasını atar. Vətən dara düşəndə yetişdiniz hayına. Hay deyə səs verdiniz vətənin harayına. Özünüzü attınız siz alova, ateşə, vətən oğlu, mən sənə minnətdaram həmişə. Sənin şücayətinlə yeni səhifə açdın, ana vətənimizə günəş kimi nur saçdın. Vətən üçün canını fəda etməyə hazır, mənim şanlı əskərim şərəfli tarix yazır. Kimisi öz qanı ilə imzasını ataraq, kimisi də gözünün işığını qataraq. Əlsiz, ayaqsız qaldı kimi vətən naminə, necə təsəlli vermək əziz anam sənə. Ey dul qalmış mərd qadın, şərəfli bir qadın. Doyunca atasına sarılmayan körpələr, necə təsəlli verin yüngül olsun dərdiniz. Axı yarımçıq qaldı sevginiz, sevinciniz. Gülüşünüz qırıldı, ürəyiniz oyuldu, yarım qaldı arzular. Yalnız bir təsəlli var. Silin gözyaşınızı, dik tutun başınızı. Biz borçluyuq onlara, vətən oğullarına. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirik.